Astaranın sitrus bağlarında naringi yığımı əsasən dağ ətəyi kəndlərdə aparılır. Yerli sortlar gec yetişdiyindən bağlarda karli sortu yığılır. Məhsullarlıq ötən ilə müqayisədə bu il aşağı olub. Bir dənə ağacdan misal üçün 30 kilo məhsul verir, 25 kilo verir, 50 kilo verir, indi ağaca baxır da. Keçəni biraz yaxşı idi, bu il biraz zayıfdır da, keçənindən biraz zayıfdır. Yenə şükür Allaha var, pisdir. Quraqlıqla bağlı əksər ağaclar məhsulunu tökdülər və az bir məhsul qalıb, o məhsullarda qalan məhsulda keyfiyyətdir, yəni iri məhsuldur, əsil bazal məhsuldur. Ötən il 1 kiloqramı 2 manata satılan naringinin bu ilki qiyməti 1 manat 10 qəpikdən 70 qəpiyə dək dəyişir. Fermerlər naringinin əsasən ölkənin daxili bazarlarında satışa çıxarılmasına üstünü verirlər. Haradasa 70-80 90 qəpiyə, 1 manat 20 qəpiyə seçilənir, məsələn, müəyyən qədər vaxtdan sonra 1 manat yarıma da onu saxlayıb satırlar. Qıraq bazarlara getmir, yəni fəxvadır, bu kividir, bunu Rusiya bazara 2 dəfə göndərmişik elə bir, yəni pis deyir. Qeyd edək ki, Astarada 2018-ci ildə naringi bağlarından 32 min tona yaxın məhsul yığılıb. Hər hektardan götürülən məhsuldarlıq 273 sentner olub. Noyabr ayına etibarən yerli sort naringilərin də yığımına başlanacaq.